Silahlı qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin rəhbərliyi altında Şanlı Azərbaycan ordusunun keçirdiyi döyüş əməliyyatları uğurla davam edir. Humanitar atəşkəs rejimini köbudcasına pozaraq şəhər və rayonlarımıza atəş açan düşmənin qüvvə və vasitələrini Azərbaycan ordusunun bölmələri darmadağın ediblər. Mən Leytman Fərqan Salmanov, əks-hücum əməliyyatı ilə başlayan döyüşlərdə ilk gündən iştirak edirəm. Vətənində candan bağlı olan övlad, zabit kimi düşmənə qarşı rəşadətlə döyüşürəm. Tezliklə üçrəngli bayrağımız Şuşada, Qarabağda dalğalanacaq. Mən kiçik savaş Qarabağ Əhmədzadə, torbaqlarımız uğrunda gedən döyüşlərin iştirakçısıyam. Qürurla qürur duyuram. Vətənə övladlıq borcumu düşmən texnikalarını məhv edərək yerinə yetirirəm. Belə ki, düşmənin 300 zirəli texnikasını məhv etmişəm. Allahın izni ilə qələbə bizimdir, Qarabağ Azərbaycandır.
Azərbaycan ordusu bu gün inamla irəliləyir. Düşmənin çoxlu sayda hərbi texnikasını, zirəli texnikasını, hərbi canlı qüvvələrini məhv edir.
artilleri komandiri kapitan Rafael Hüseynov. Biz artilleri qoşunları olaraq piyada qoşunlarını artilleri ateşi ilə dəstəkləyirik. Rəhbərlik elədiyim bateriya düşmənə dağdızı zərbələr endirmişdir. Biz müqəddəs mübarizəmizi inşallah qələbə ilə yekunlaşdıracağıq. Cənab Ali Başkomandanın əmrindən döyüşlər başlayandan bugünə kimi bateriyamın şəxsi heyəti yüksək əzimkarlıq göstərərək düşmənin çoxlu sayda canlı qüvvəsini, artilleriya bateriyasını, döyüş texnikasını, komanda məntəqələrini məhv etmişdir. Hal-hazırda axırıncı açımızda düşmənin silah-susat dolu maşını məhv edilmişdir.